Qırağı gün axşam bizim evin həyəti balkona daş atdılar. Çıxdıq gördük balkonda balaca daş. Qorxsa da gecə küçəyə çıxmağa məcbur olan bu qadın kimi maniakın peyda olduğu qəsəbədə yüzlərlə insanın yolu bu qaranlıq küçələrdən düşür. Artıq bir ay yaxındır ki, qəsəbədə balacadan böyüyə hər kəs evdən bayıra çıxmağa ehtiyat edir. Abşeron rayonu Tikar qəsəbəsində gecə saatlarında evlərə girən naməlum şəxslər insanları qorxu və vahimə içərisində saxlamaqla yanaşı evləri daşa basıb mənzillərin şüşələrini sındırırlar. Orada belə uzun adam idi, qara saçlı, papaqlı. Onu gördüm mən. Ancaq həmən gün dedilər ki, əl-çıraq tərəfdən tutdular onu. Necə gördü? Görəndən sonra nə edirsiniz? Heç görəndən sonra heç qışqırdım, başladım qışqırmağa. Oğlum da evdə idi. Qonşular hamısı tökülüşüb gəldilər. Qaçdı, həmən axı tərəfdən düşdü, qaçdı, getdi. Zərər çəkmişin evinə soxulan həmin şəxs artıq tutulsa da, ev sahibi maniakın arxasında qaçarkən yıxılaraq ayağını sındırıb. Naməlum şəxslər bu müddət ərzində Digər qəsəbəsində bir neçə mənzilə soxulublar ki, həmən evlərdən biri də hazırda bizim olduğumuz Vüqar Salmanzadənin evidir ki, elə bir neçə gün öncə bu pəncərədən içəri daxil olmaq istəyən naməlum şəxs görən ev sahibləri onun arxasında qaçmaq istəsələr də, təəssüf ki, ev sahibi Vüqar Salmanzadə burdan yıxılaraq öz qıçını sındırıb. Uşaq keçiyor, biliyor ki, paltarlarını dəyişsin. Bir də onu görürüm ki, ayıpa bir nəfər pəncərədən baxır. Baxır, deyəndə mən naxadı bu bloğu keçdim, pəncərəniz qapıdan da pəncərədən buramı tulladım özümə aşağı ki, görüm kimdir bu. Gördüm ki, biraz getdim, məhəllə uşağı qışqırdım, məhəllə uşaqlar məhəllədə gəldilər. Qışqır, gördüm ki, gedə bilmirəm. Nəysə gördünüz, ümumiyyətlə? Mən görüm, uşaq dedi mənə ki, dedi, qara idi, saqqalı da var idi. Pəncərənin altında ağ salmışlar pəncərə. Onun altına bax, belə baxırmış. Digər qəsəbə ərazi nümayəndəsi Rövşən Rüstəmov deyir ki, artıq evlərə soxulan naməlum şəxslərdən üçü polis tərəfindən şübhəli şəxs qismində saxlanılıb. Onlardan birinin qəsəbənin yeni tikili adlı massivində yaşayan 27 yaşlı Heydər Həşmov olduğu müəyyən edilib. Qəsəbə sakinləri tərəfindən icra nümayəndəliyinə, Digər qəsəbə icra nümayəndəliyinə məlumat daxil olmuşdur oğruqla bağlı. Biz də bununla bağlı aidiyyəti qurumlara müraciət elədik. Hüquq mühafizə orqanları bununla bağlı geniş tədbirlər keçirdilər. 4 gün öncə bir nəfəri həbs eləmişdilər. Gecə saat təxminən 11-12 radələrində bir nəfəri həbs eləmişdilər. Ayın 24-ü günü təxminən saat 5-6 radələrində, səhərə yaxın 5-6 radələrində də 2 nəfəri bununla bağlı saxlamışdılar. Amma belə təxmini aldığımız məlumata görə, hansı ki, birinci gün həbs olunan ruhi xəstədir. Bəs balacadan böyüyə hər kəsi vahimə içərisində saxlayan bu insanlar kimlərdir? Psixoloq Gülər Məmmədova deyir ki, cəmiyyətin maniak kimi tanıdığı insanlardan əslində demək olar ki, hər kəs ehtiyat edir və qorxur. Çünki maniak obrazı ilə canlanan insanlar heç kimə rəhm etməyən, daxilində həyəcan, qorxu olmayan və psixi prosesləri sıfıra bərabər olan insan obrazıdır. Həmçinin maniak deyə tanıdığımız insanlar təfəkküründə şəxsiyyət pozuntusu olan və bu aspektdən törətdikləri hadisələrin fərqinə varmadan ağla gəlməz hadisələri törətməyə qadir olanlardır. Hər hansı bir addımı, yəni ağla gələn çox fikirlər ola bilər. O qədər kreativ, dəhşətli bir zülümlə insana bir zərər yetirmə, şiddətlə çox qorxulu hadisələr törətmə. Bu cür insanların davranışları instinktivdir. Sanki onlar bunu eləyirlər və bundan həzz alırlar. Və bu da yenə şüuraltı ilə bağlıdır. Axtarsan, arasan, baxarsan ki, manyak adlandırdığımız insanların keçmişində çox-çox ağır bir problemlər dayanır, yəni çox ağır bir keçmişi yaşanan negativ hadisələr dayanır ki, məhz onlar o həmin o yaşantılar və yaxud genetik faktorlar da dayanır ki, onlar bu insanın məhz bu davranış pozuntusunun daha da genişlənməsinə şərait yaratmışdır. Yəni, bu cür insanlar cəmiyyətdə çox böyük təhlükə yaradan insanlar olduğu üçün, yəni bu insanların əgər tanıdıqda, yəni insanlar bir-birinə məlumat verməli, yəni bu informasiyanı ötürərək o insanları cəmiyyətdən uzaqlaşdırıb zərərsizləşdirmək lazımdır. Psixoloqun sözlərinə görə bəzən psixi pozuntusu olan insanlar da özlərini cəmiyyətə maniak kimi təqdim etmək üçün fərqli davranışlar etməklə hər kəsin diqqətini öz üzərlərinə çəkməyi də bacarırlar. Məsələn, dinç sakinə toxuna bilir, belə bir zərərlər yetirə bilir, qadınlara mı təcavüz göstərə bilir və özü qorxaq olur əslində. Maniaklardan fərqli olaraq çox qorxaq tiplər olur. Bax, bu tiplər də özünə məxsusluqları ilə seçilirlər. Bunların da təfəkküründə xətə olur yenə də. Yenə də bunlar cəmiyyət üçün belə yararsız şəxsiyyət tipləridir. Yəni bu kimi insanları həqiqətən də müayinə olunaraq psixiatrik müayinə
müayinələrdən keçirdərək diaqnoz düzgün qoyularaq, yəni onların durumları dəyərləndirilməli və lazım olan müəssisələrdə yatırtmaları bir mənalı mütləqdir. Artıq bir ay yaxındır ki, Abşeron rayonu Gicah qəsəbəsində yaşanan hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Orxan Mansurzadə hər həftəyə bildirdi ki, Gicah qəsəbəsində yaşanan hadisə və insanları qorxu içində saxlayan şəxslərdən hələ ki yalnız bir nəfər şübhəli şəxs qismində saxlanılıb. Hazırda qəsəbədə bir ay yaxındır ki, səhər saatlarına kimi polis naryadları xidmət aparır deyə Orxan Mansurzadə vurğuladı. Rəşad Vəkiloğlu, Rahil Bəhluzadə, xüsusi olaraq hər həftə üçün.